Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizlərə Abşeron rayonu Masazır qəsəbəsində, Masazın ən hündür ərazilərindən birində, Cantəpə deyilən bir ərazidə, asfalt yolun düz kənarında, dəyərli izləyicilərimiz, asfalt yolun, dəyərli izləyicilər, düz kənarında yerləşən 2 sot torpaq sahəsində qoşadaşla inşa olunan, hündür zirzəmisi olan, yerdən kürsülü, paket dam, üstünün kəməri, fundamenti olan, çox gözəl, yüksək keyfiyyətlə inşa olunan kubçalı 4 otağı sizlərə təqdim edirəm. Dəyərli izləyicilərimiz, ilk öncə mən sizə evə gələn yolda təqdim edeyim. Baxın, yerləşmə yerinə baxın. Hündür yeri qapıyacan asfalt və bu asfalt yoldan marşrut işləyir. 50 metr aşağıda deməli, məktəbdir. Masazının ən hündür yerində Cantəpə deyilən bir yerdədir. Yəni, bu ərazi də şəhərə çıxışı olan ən rahat bir yerdir ki, Respublikansı qaya Xırdalan dairəsinin çıxışı olan ən rahat ərazidir. Deməli, dəyərli izləyicilər, ilk öncə mən sizə evin zirzəmisini təqdim edim. Baxın, belə bir hündür, adam boyu hündürlüyündə bir zirzəmisi var. Və yerdən haradasa 6-7 daş kürsüdədir. Və mətbəxtdir, həm mətbəxtdən belə bir kiçik eyvan kimi düzəldilib bura çıxmaq mümkündür. Keyfiyyətlə dikilib, dikiliş zamanı qoşadaşdan istifadə olunub, kubiklə dikilib, otaq bölgüsü, koridor vasitəsilədir. Yəni, təmir və dikiliş zamanı yaxşı keyfiyyətli materiallardan istifadə olunub. Mətbəxtdən həyətə qapı, mətbəx mebili yığılan isə betonlanıb, qiyməti 110 min manat start qiymətdir, indirim olacaq. Bura qonaq otağıdır, TV xətti, kombi xətti, konserin xətti, hamısı çəkilib, tam hazır vəziyyətdədir. Bura evin birinci yataq otağıdır, qiymətdə indirim olacaq təbii ki, sənədimiz çıxarış mülkiyyət kubçadır, tam materyal qaydada alqı-satqı olacaq. Bütün otaqlara deməli, kombi, TV, konserin xətti çəkilib, hazır vəziyyətdədir. Digər bir yataq otağı. Evlərin dikilişinə söz ola bilməz. Başlanğıcından sonuna kimi bütün tikinti qaydalarını hamısı rəayət olunub, buyur, zəng edib, maraqlana bilərsiniz. Sağ olun, salamat qalın.